Aşağıdakı mütənasiblik doğrudur: 12də 3 və ya 3/12, 35də 5 və ya 5/35-ə bərabərdir. Bunların bərabər olub-olmadığını təyin etmək üçün hər iki ifadəni sadələşdirib eyni cavab alınıb-alınmadığını təyin edək. 12də 3 kəsri ilə başlayaq. Bu kəsrin surəti və məxrəci 3-ə bölünür. Onları 3-ə bölək. Surəti 3-ə bölürük, məxrəcdə 3-ə bölünür. 3/3 = 1. 12/3 = 4. 12də 3, 4də 1-ə bərabərdir. 35/5 kəsrini sadələşdirək. 5/35. Həm surət, həm də məxrəc 5-ə bölünə bilər. Surət və məxrəci 5-ə bölək. Surət və məxrəci 5-ə böldükdə surətdə 5/5 böl = 1, 35/5 = 7 alınır. Gördüyünüz kimi 1/4 kəsri 1/7 kəsrinə bərabər deyil. Deməli, mütənasiblik doğru deal